Hazırda dünyanın ən populyar siyasətçisi Vladimir Putinin Qərbin klonu adlandırdığı, lakin bütün dünya tərəfindən sevilən Ukrayna prezidenti Vladimir Zelenski kimdir? Ukraynanın prezidentinin dosyasını sizə təqdim edirik. Belə ki, Vladimir Zelenski 25 yanvar 1978-ci ildə Ukraynanın Krivoy Rog şəhərində anadan olub. Atası Aleksandr Semenyoviç Zelenski iqtisadiyyat professoru, texniki elmlər doktorudur. Anası isə mühəndis olub. Zelenski anası ilə birlikdə 4 il Monqolistanın Erdenet şəhərində yaşayıb və orada məktəbə gedib. Sonralar onlar Krivoy Rog şəhərinə qayıdıblar və Zelenski ingilis dilini dərindən öyrənmək üçün həmin şəhərin 95 nömrəli məktəbində təhsil alıb. O, 2003-cü ilin sentyabrında orta məktəb yoldaşı olan Alena Zelenski ilə evlənir. Onların bir qız, bir oğlan övladı dünyaya gəlir, Aleksandra və Kirilla. Zelenskinin digər dövlət başçılarından fərqləndirən maraqlı bir keçmişi var. 2008-ci ildən media sektorunda çalışan Zelenski daha sonra aktyor, senarist və rejissor olur. 2015-ci ildə televiziya serialında prezident kreslasına əyləşən və hazırda 44 yaşı olan Zelenski 4 il sonra seçki ilə dövlət başçısı olur. Onun nə atası kimi iqtisadiyyata, nə də anası kimi mühəndisliyə maraq olub. Zelenskini maraqlandıran yalnız teatr idi. Universitet illərində hüquq təhsil alsa da, vaxtının çoxunu dostları ilə birgə ərsəyə gətirdiyi Kvartal 95 teatr qrupunda keçirirdi. O, karyerasını teatrda davam etdirmək fikrində idi. Bu sahədə uğurlu çıxışları olan başqalarından fərqlənən Zelenski və onun qrupu müəyyən zamandan sonra teatr səhnəsindən televiziyaya yüksəlir. O, siyasətçilərlə yanaşı, sənətçiləri, iş adamlarını və idmançıları parodiya edir. Zelenskinin siyasi karyerasının başlanmasına onun 2015-ci ildə rol aldığı bir serial təkan verir. Belə ki, o 2015-ci ildə Xalqın Qulluqçusu adlı serialda rol alır. Vladimir Zelenskinin şəkli və Xalq Prezidenti sözləri olan reklam afişaları ilk dəfə 2015-ci ildə paytaxt Kiyevin küçələrində peyda olub. İlk vaxtlar hansı mənanı daşıdığı anlaşılmayan bu afişaların daha sonra Zelenskinin baş rolda çəkildiyi Xalqın Qulluqçusu serialına aid olduğu məlum olur. Serialın təqdimatı bu sözlərlə başlayır. Xalq arasından vicdanlı, prinsipial, ziyalı bir şəxs prezident seçilsəydi, nə olardı? Zelenski serialda jargon və təhqiramiz dillərdə danışan tarix müəllimi rolunu oynayırdı. Vasili Qalabardoka adlı bu müəllim təmiz siyasət axtarışında idi. Xalq onsuz da siyasi intriqalardan, rüşvətxorluqdan, korrupsiyadan əziyyət çəkmişdi. Serialdakı Vasili belə bir xalqın ümidi olaraq qısa müddətdə siyasətdə yüksəlir. Həmin müəllim Vasili daha sonra prezident Vasili olur. Serial xeyli rezonans doğurur və Zelenski o qədər məşhurlaşır ki, serialın prodüseri 2018-ci ildə Ədliyyə Nazirliyinə müraciət edir. Onlar Xalqın Qulluqçusu partiyasını yaradırlar və daha sonra Vladimir Zelenski 2019-cu ildə seçkilərdə namizəd olur. Zelenski 73% səslə qalib gələrək Ukrayna prezidenti seçilir. O, and içmə mərasimində maraqlı nikbin nitqlə diqqət çəkir. Stat: biz futbolda İslandiyalılar, torpağımızı müdafiə etməkdə İsraillər, texnologiyada isə Yaponlar kimi olmalıyıq. Statın sonu. Zelenski prezident seçilən kimi məmurlara müraciət edib demişdi ki, otağınıza mənim şəkillərimi qoymayın, övladlarınızın şəkillərini qoyun, qərar verəndə də onların gözünün içinə baxın.